Vüsal qardaşımıza rəhmət eləsin. Biz bu gün bura yığılmaqla Vüsal qardaşımızla bərabər bütün şəhid bacı və qardaşlarımızı yad edirik. Allah hamısına rəhmət eləsin. Vüsal qardaşımız haqqında hətta sənədi filmlər çəkilib, yəni bilirsiniz, görürsünüz bəziləri. Allah qəni-qəni rəhmət eləsin. Bu gün şəhadətə və ən yüksək zirvəyə uzalan bir qardaşımızdır. Allah qəni-qəni rəhmət eləsin. Atasına, anasına və yaxınlarına səbir versin. Allah rəhmət eləsin.